Əvvəldən tanıyıram. Çünki mətbuatda artıq az qala 30 ilə yaxındır mətbuatdayam və mən bilirəm Qubad bəyin ümumiyyətlə o həm də iş necə deyirlər fəaliyyətinə, iş prinsiplərinə, nə cür adamdır onu çox gözəl tanıyıram. Hər bir halda Qubad bəy təkcə özü üçün çalışan adam deyildi. Həm Yok, də xalqın tabii ki. rifahı üçün, ölkənin rifahı üçün çalışan adam idi. Bugün de mənə elə gəlir ki, onu həbs eləyənlər o adamlardır ki, ümumiyyətlə o cür adamların nümunə göstərirlər də, baxın siz de bu cür olarsınızsa, siz de bu cür savadlı, siz de bu cür millət üçün ağlayan, necə deyirlər millət üçün ağlayan göz kör Gezi olar. kör olur. Bəli, baxın görürsünüz mü ki, bunun başına nə gəldi? Qətiyyənə o yolu siz getməyin. Deyərək bizi azaldırlar, təkliyirlər. Biz həmin o bazanı yığa bilmirik ki, sabah güclü bir dövlət bazasını yığa bilmirik. Var maraqlı qüvvələr, amma bunu tək tük adamlar və yaxud da mətbuat eləyə bilməz Elan xan. Bunu dövlət özü maraqlı olmalıdır. Niyə hər bir dövlətdə deyirlər dərin dövlət, Türkiyənin özündə də var dərin dövlət. Bir çox qərarları həmin dərin dövlət verir qərarı. Nə üçün Azərbaycanda yoxdur? Axı biz dörd tərəfimizdən düşmənlərlə əhatə olunmuşuq. Düzdür mü? Ne için Azerbaycan'da o yoktu? Ne için biz hamıya tolerant maskasında hamıya kucak açırıq? Deyirik, gəlin, bağrımıza basacaq sizi. Baxmırıq bu düşməndir, baxmırıq bu həqiqətən də özü, nə bilim, maskalanıb, simasızdır. Artıq başqa dövlətlərdə, hansı oyunlardan çıxmış dövlətlərdə hamıya kucağımızı açırıq. Bu siyasətdir mi? Bu xarici siyasətdir mi? Yəni biz birinci öz millətimizi düşünməliyik, öz dövlətimizi düşünməliyik. Bu dövləti də ayaq üstə saxlayacaq adamlar bugün Kürdəxanda olmamalıdır. O saxta ittihamlar, o saxta ittihamlar ki var, bir çox adamlar, mən neçə adamlar var ki söhbət eləyirəm, inanırlar, inanırsınız ki, inanırlar ki, Qubad bəy saxta pul dərc eləyə bilər. Deyirəm ki, yaxşı, əgər eləyə bilərsə o maşın, o quruluş, o nə bilim nə, harada oldu o avadanlıq ki, məsələn, sənədlərə qədər, bayaq söhbət elədik, sənədlərə qədər aparıblar, partiyanın sənədlərinə qədər aparıblar, amma hansı maşınla, özü əli ilə yazmayıbdır ki, çəkməyibdir ki, hansı avadanlıqla saxta pulu istehsal eləyibdir Qubad bəy, heç onu çıxartmadılar üzə. Biz bilmədik, printerlə mi çıxardıbdır, nəyilə çıxardıb? Printerdən çıxartmaq mümkün olsaydı elə hamının, bütün ofislərdə, bütün nə bilim az qala evlərdə, mənzillərdə printer var. Onda hamı qoyardı yanına, heç işləməzdi, printerdən pul, saxta pul dərc eləyərdi. Yəni bu qədər gülünc bir ittihamla adamı həbs eləmək heç ağla batan bir şey deyil. Yəni bu, kaş ki bu hüquq mühafizə orqanları el olunan cinayətlərin əgər varsa, təbii ki, o cinayətlərlə bağlı həmin o maddələri qaldırsınlar, desinlər ki, baxın, bu küçəni keçəndə filan kəsə salam verməməli idi, salam verdi, ona görə biz onu həbs elədik. Amma saxta ittihamlarla eləməsinlər. Və sabahları piketdir. Biz bayaqları onu da danışdıq ki... Mən bir haşiyə çıxmaq istəyirəm, piketə keçməmişdən qabaq. Hər birimiz böyük bir tarix yaşamış insanların evlatlarıyıq. Bizim valideynlərimiz çox görüblər, çox əziyyətlərə qatılaşıblar. Azərbaycanda demokratik cəmiyyət qurulandan sonra, quruluş qurulandan sonra bu millətin başına gəlməyən olmuyor. Və biz bunu bolşevizmin Azərbaycana gətirdiyi qanlı qadalı günləri bizim valideynlərimiz, ulu babalarımız yaşayıblar bunları, 37-ni yaşayıblar. 37-də kimlər dünyasını dəyişdi? Müşfiq kimi lirik bir şair, hansı ki heç siyasəti yanından da keçməyir. Bizi tək özlərini, nəsillikcən, salam verən, bəli, bütün bunlardan, amma bilirsiniz, yaman günü bir işıqlı sabahı var. E kim təminat verir ki, bu günləri Qubad bəy kimi insanlara, hansı ki onun ona heç ehtiyacı yoxdur o pula. Çünki o, o qədər təmin olunmuş insandır ki, o qədər yüksək məvacibi işləyən adamdır ki, onun üçün 100 min dolları saxta əlinə almaq, heç onun ona ehtiyacı yoxdur. Nə ehtiyacı var idi? Sadəcə olaraq onu quraşdıranların ehtiyacı var və bəlkə də onlar zaman-zaman
elə bir aletlərdən istifadə edib özlərinə şərait yaradırlar. Axı, Qubad bəyin ona ehtiyacı yoxdur. Bizdə hüquq mühafizə orqanlarının çox maraqlı bir, gedib gəlib onunla rastlaşırıq. Maraqlı bir məsələ var. Məsələn, mən hər hansı bir cinayəti törətmişəm, Əlada xanım. Mənim törətdiyim cinayətə görə tutmaq lazımdır, deyilmi? Bu adamlar, adamları tuturlar, həbs eləyirlər. Azadlıqdan məhrum eləyirlər. Sonra cinayət quraşdırırlar. Sonra başlayırlar cinayəti açmağa və sonra başlayırlar cinayəti quraşdırmağa. Bir nağıl kitabı. Bir nağıl kitabı. Bu istintak dövrü də. Amma baxır, kimə nə yapışmır axı. Nə olsun ki, Əvəz bəyə də yapışmır. Bu günləri məhkəməsi gedir. Gələn-gələn deyir ki, görməmişəm, bilməmişəm, YouTube-dan tanıyıram. Deməli, belə çıxır ki, kim YouTube-da danışırsa, onların hamısını həbs eləyib içəri atmaq lazımdır. YouTube-dan tanıyıram, başqa bir pul söhbət olmuyor ki, olmuyor. Əslində YouTube demiş ki... Siz təsəvvür eləyin ki, insanlar artıq fərqlidirlər, Əlada xanım. 2011-də həbs olunan da Əvəz bəy 12-ci ildə məhkəməsi getdi və təxminən 30 nəfər adam gəldi üzünə qıpqırmızı dayandı ki, eləyib. Falan şey eləyib. Qorxutmuşdular, necə deyərlər, təhdid etmişdilər. Əvəz bəyi çox da yaxşı tanıyan adamlar deyildi. Elə adamlar idi, elə demək olar ki, bir 70% adamı heç ümumiyyətlə Əvəz bəyi tanımırdı, üzünü də görməmişdi. Adamlar gəldi, dedi ki, hə, falan yazı vermişəm, mən onun üçün ona, məsələn, hörmət eləmişdim, belə eləmişdim. Yəni, həmin dövrdə çox qorxurdu insanlar, hədsiz dərəcədə qorxurdu. Amma bu məhkəmə prosesində mən görürəm necə insanlar dirəniş göstərdilər. Təsəvvür edirsiniz ki, neçə dəfələrlə məhkəməyə çağırırlar. Deyirlər ki, biz prokurorluqda vermişik ifadəmizdə, bizi nəyə çağırırsınız? Həqiqətən də dəftərxana işçisinin məhkəmədə nə işi var? Deyir, mənə dedilər sənəd. Sənədi hazırlayıb vermişəm falan kəsə, oranın işçisinə. O da götürüb aparıb verib icra hakiminə. Yəni, mənə bura nəyə çağırır? Ki, mənlik burada bir iş yoxdur. İndi dayanmaq istəmirlər, Əlada xanım, müsbət odur. Siz təsəvvür edin ki, bir adam da olsun gəlmək istəmir, yalan ifadə vermək istəmir, üzə durmaq istəmir və bunları polislə çağırırlar. Deyir ki, gəlməsəz, gələn dəfə polislə gətirəcək sizi bura. Siz nəyə çalışırsınız ki? Olmayan bir şeyi insanlar istəmir. Amma dələduzları tutmurlar. Dələ tutmurlar, nəyə ki dələduzları? Böyük cinayətlər, böyük dövlət büdcəsini yeyib dağıdanlar. Heç biri hansı tutulub ki? Əhədəbiyev, daş kəsəni yaman günə qoydu, çıxdı. Yola saldılar, adam başına. Yola saldılar, tumarradılar, getdi. Bir açıqlaması da var ki, məni dəvət eləsələr, yenə iş başına qayıdaram. Yəni, həqiqətən də, Elmar Vəliyevin hadisəsində, Gəncə hadisələrində 500-ə yaxın adam həbs olunub, günahsız. Yoldan keçən, kafeyə gedən, ailəsi ilə gedən 500 adama yaxın adam həbs elədilər. Bu günlərdə onların ailələri o məhkəmələrin qarşısında, həbsxanaların qarşısında əsər yesir olublar. Körpəlisi də var, gənci də var, qocalısı da var. Elmar Vəliyev də at kimi dayanıb ölməyib. Adam ölməyib, adam sağdır. Deyir ki, mənə hara vəzifəyə qoysalar, mən cənab möhtərəm prezidentin əmrində hazıram da. Güya ki, prezidentə işləyirlər, güya ki, prezident üçün işləyirlər. Demirlər ki, öz cibimiz üçün işləyirik, məni vəzifəyə qoy, mən gəlim işləyim. Yəni, ölkəni belə bir vəziyyətə salıblar və içində bizi mühakimə edirlər. Nə ilə, nəyə? Adil Vəliyev gəlir, bizi mühakimə edir. Nə ilə, bütün sabunçunu satmışsan? Nəyə gəlirsən? Necə gəlirsən? Və adamları məcbur gətirirlər. Adil Vəliyevi gətirəndə 3 rakursdan video görüntülərini götürüblər ki, sağdan, soldan, ortadan götürüblər. Adam da bilir ki, çəkiliş gedir, sağa gedir. Bakı Ağır Cinayətlər Məhkəməsinin o lövhəsi var. Onun yanında sağa gedir, sola gedir, məxsusi qapısını açırlar. Adam əyləşir, gedir. Yəni, görün ki, mən birinci dəfə gəlmədim, gəlməmişdi. Dedilər ki, təkəri batlayıb, gəlməyib. İkinci məhkəməyə gətirdilər adamı. Siz kimi-kimin üzünə qoyursunuz? Kimi-kimin üzünə qoyursunuz? Oğrunu düzgünün üzərinə. Nə böyük səlahiyyət sahibidir ki, torpaq ala, torpaq sata, torpaq verək. Kimdir ki, Əvəz Zeynalı? Jurnalistdir. Siz torpaq satan qalıb qıraqda, axtarışda olan adam var, onun mühakiməsinə Əvəz bəyə aparırlar. Təsəvvür edirsiniz, adamı bir il müddətində tapıb gətirə bilmədilər. Şikayətçidirlər, adam dələduzluq eləyib, cəmaatı aldadı, pulunu alıb əlindən. Teymur Rəhimovdur da, deyəsən, Rəhimov adında bir adamdır. Tapmadılar, Əlada xanım, yoxdur adam. Tapmadılar, yoxsa tapmaq istəmədilər. Tapmaq istəmirlər və hamı da belə sevinirlər ki, hə, siz şikayətçisiniz, deyir, mən Əvəz Zeynaldan şikayətçi deyiləm, mən ondan şikayətçiyəm, onu dabın gətirin. Mən dedir, prokurorluğa məni aldatdılar ki, o məsələyə görə, mən ona görə getmişəm, mən nə tanıram, deyir bu adamları. Bir ildə Əvəz bəyə oturub orada saxlamaqla nə istəyirlər? İndi mən onu deyirəm.
Bir ildir siz saxlamısınız. Cəmiyyətə baş prokurorluq, necə deyəli, yalan yapalaq nağıl kitabında bir istintaq materialı təqdim eləyibdir. Mətbuat da sağdan, soldan gedir, gəlir və həmin onu dərc eləyir. Hər əvəzbəyən məhkəməsindən sonra baş prokurorluğun məlumatını olmuş hadisə kimi. Deyirəm, heç olmasa bir nəfər zavallılar, bir nəfər adam göndərin məhkəmədə iştirak eləsin. Məhkəmədə iştirak eləyəndən sonra görəcəklər ki, məsələ nə yerdədir. Bu saxtadır. Siz kimə aldadırsınız? O deyir, yalan nə qədər ayaq tutar ki, nə qədər yeriyər ki? Yəni, bunun bir başlanğıcı, bir sonu var da, o zaman nə edəcəksiniz? Deyəcəksiniz ki, hə, bağışlayın, bilmədik. Belə şey olmur axı. Hər kəsin bir, o, necə deyərlər, həmin o Əvəzbəyin məhkəməsində bir qadın gəlmişdi. Deyir, mən çox məcbur elədilər ki, yalan saxta ifadə verim. Deyir, mən onlara dedim ki, inkir-minkir var çiyinlərimizdə, sabahları mən, deyir, mələklər var çiyinimizdə, sabahları onun hesabatını mən verəcəm. Mən, siz verməyəcəksiniz. Yəni, nəyə gətirirəm sözü? İnsanlar artıq üzə durmaq istəmirlər, Elad xanım. İnsanlar necə deyirlər, belə əvvəl tərəddüd eləyərdilər, qorxardılar, məsələn, indi yox, bir mənalı olaraq dayanmırlar üzə. Təsəvvür edirsiniz ki, məsələn, hakim deyir ki, gəlmirlərsə polislə gətirin. Sizin nə marağınız var, adamlar gəlmək istəmir. O cürdə mən inanıram, Qubat bəyin məhkəməsi olacaq. Yəni, siz bunu bir il... İl yarım, iki il saxladınız, əvvəl axır adam öldürməyiblər ki. Bu məmləkətdə bir tanınmış adam 7-8 bıçaq vurur, 9 il 6 ay işi oxuyurlar. Ümumiyyətlə, əli qana batmayan, qatil olmayan, heç bir iş görməyən, o qədər maddələr qoyurlar, 14 il, 18 il adamlara iş verirlər. Hanı sizin ədalətiniz, hanı sizin qanunlarınız? Ona görə deyirəm ki, nə olur olsun, nə olur olsun, artıq bizim insanlarımız da ayrılıb. Artıq müqavimət var. Müqavimət göstərirlər. Deyirlər ki, bizim adımızdan saxta heç bir şey deyə bilməz. Çünki özləri də bu həyatı yaşayırlar və görürlər ki, kasıb evlatlarının cibinə nəşəni atıb tutdururlar, narkotiklə bağlı, şərlənərək həbs olunur. Bəli, böyük bir inamsızlıq var. Və mən yenə piketə keçirəm. Deməli, ADR-in sabahları 26 sentyabr 2023-cü il saat 13-dən 14-ə qədər baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin qarşısında piket keçirəcək. Piketin əsas şüarları, deməli, burada Rüfət bəy deməli, yayıbdır, paylaşıbdır, amma bunu mən tam olaraq istəyirəm oxuyum. Nədir şüarlar? Deməli, ADR sədri Qubad İbadoğlu'nun qanunsuz həbsinə etiraz edirik. Qanunsuz həbs edilmiş ADR sədri Qubad İbadoğlu'ya azadlıq tələb edirik. ADR-in ofisinə girişə qoyulmuş qadağa ləğv edilsin, ADR-ə aid götürülmüş sənədlər geri qaytarılsın. Sənədlər nə üçün götürülüb? Deməli, əgər Qubad bəyə saxta ittihamla pul kəsiciliyi olacaqdırsa, həmin ofisdə siz dediyiniz kimi bir alət olmalıydı, maşın olmalıydı, nəsə olmalıydı. Daha seyfi açıb, ADR-ə məxsus, qeydiyyatdan keçmiş şəhadət nəməni, mühürü, piçatı, ona məxsus ümumiyyətlə bütün sənədləri, üzvlərin anketlərini, yazışmaları, ADR-in məhkəmələrə müraciətini, onlardan aldığı cavabları, Ədliyyə Nazirliyindən aldığı cavabları və bu qismdə saysız hesabsız, yəni sənədlər toplumunu götürməyin nə mənası var idi? Sizə sənədlər mi lazım idi? Yoxsa Qubad bəy mi? Yəni, nə etmək istəyiblər buna inan? Deməli, onlara hər ikisi lazım imiş. Əsasən, onlara ADR-i qeydiyyata almadıqları üçün kimlərin olub-olmamağı, bu təşkilatda kimlər var ki, belə mətin diyanırlar, mübarizə aparırlar bu təşkilat üçün, onları elə keçirtmək lazım idi. Və Qubad bəyə də yapışmayan şərlərin birin yox, ikisin. Mən inanıram ki, siz dediyiniz kimi, hələ Qubad bəyə yapışmayan bir üçüncü bir ittihamı da görə bilərik. Və ortalıqda, bəli, ortalıqda hansısa bir Anar Əliyev adında bir adam var, güya, bilmirəm. O güya Qubad bəydən 40 min saxta abuş dolları alıb.
Bunu sübut eləyəcək nə var ortada? Maraqlı faktlar çoxdur ortalıqda. Hərdən müşahidə. Məsələn, bununla bağlı sübut yoxdur axı. Sübut yoxdur. Sübut deyiləcək. Qətiyyən sübut yoxdur. Deməli, istintaq gedirsə, hələlik Qubad bəy ilə bağlı sorğu-sual yoxdur. Qubad bəyin istintaq çağırıb ondan heç nə soruşmayıblar. Yalnız bizim vəkillərin verdiyi vəsadətlər arasında məhkəmələrdə olan proses gedir hələlik. Əgər bu istintaq müddəti 3 ay 26 gündürsə, istintaq gedər də, biz də bilərik ki, istintaq nədən ibarətdir. İstintaq getmir. Bizim işimizə bandat dil baxır, ona hələ DTX-nın nümayəndəsini də qoşublar. Bəli, DTX-nın ofisə qanunsuz girməyə və qanunsuz olaraq sənədləri götürməyə ixtiyarı yoxdur. Yəni, ona o icazə verilməyib. Necə olur bunları əldə edirlər bunlar? Elə çıxır ki, istənilən evə də girib, nə istəsələr eləyə bilərlər. Yəni, burada bilirsiniz, axı biz 21-ci əsrdir də o dəliyəm, güclüyəm və yaxud ağa nəzərəm, belə gəzərəm, mən qoçuyam, nə istəsəm onu eləyərəm. Yəni, belə bir, bunlar artıq gedib də, bunları kifayət qədər klassiklarımız əsərlərində qeyd eləyiblər. Olmaz, yaramaz, biyaqları o mühitə elə-belə gəlmədim ki, biz bolşevizm hakimiyyətindən çıxan valideynlərin törəmələriyik, gəlib bu əsrə çatmışıq. Bizdən sonraki törəmələr də var. Bu millətin gözəl nümayəndələri var, gələcəki var, hətta bundan da gözəl alimləri olacaq ki, vaxt gələcək, bugün qoşulan bu cinayət işlərinə şərlənərək həbs olunanların özlərini həm bəraət verəcəklər, həm də bu işi aparanların özünə, ailəsinə cinayət işi kəsəcəklər. Axı, tarix davam edir. Biz hər bunu, hər birin sorğu-sualı var tarixdə. Bu yolla çörək qazananlar düşünməsinlər. Heç kəs düşünməsin ki, cəzasız qalacaq. Zaman-zaman görmüşük, özlərinə yaxın olanları gətirib otuzdurublar. Malın, dövlətin, hər şeyin əlindən alandan sonra buraxıblar, gediblər. Bu dünyada heç kəs özü ilə o qara torpağın altına heç nə aparmır. Qətiyyən heç nə aparmır. Bir özünüzə gəlin, bir bu nəfs toxluluğuna bir balaca da olsa yaxınlaşın. İnsanları incitməyin.